بسم الله الرحمن الرحيم. الحمد لله الذي أنزل على عبده به نام خداوند بخشنده بخشایشگر. حمد مخصوص خدایی است که این کتاب آسمانی را بر بنده برگزیده اش نازل کرد و هیچ گونه کژی در آن قرار نداد. O buzurgandan biri dedi ki, mən əgər düşmənim məğrur olmasa, məsiyətə, cürətə atmasa, düşmənimin əlindən öpərəm. Onun ki, düşmənim mənlə ədavət eləməklə məni xoşbəxt edir, özüm bədbəxt edir. Dostlar artıq dedi, ərziş qail olan düşmənimə. Dost mənim eybilərimi mənə məhəssənət nişan verər, mən cəhalətdə qalıram. Qoy düşmən olsun, düşmən olandan sonra nöqtə-i zəfi tapsın, mən islah olub. Liyəmkuru fiha və mə yəmkurunə illa bənfusihim. Məkr eləmirlər məgər öz nəfslərinə və mə yəşurun, məntaha şuurları yoxdur, agah deyirlər, dili qafildir. Şuur yoxdur, anlamır ki, adam özgə pis eləyənlər, bəl özünə pis eləyir. Belə deyirəm, baba, həmişə demişəm bu cür, zalim əgər Allah göstərməsin, o zaviyədən əlim qozur ki, bir silli vursun məzlumun üzünə, həmin saat bu tərəfdən bir dənə silli qozanın ki, bu öz üzünə vurmaq, müntəha bunu şuur istəyir. Nizam-ı aləm bu cürdür. Həmişə zalimə Allah möhlət versə, mənası budur ki, yer-göğüstür xərab eləsin, zalim eləyə bilməz yerizində zindam eləsin. Qanun-ı xilqət bu cür. Və iza, bu da ikinci cinayətlər, bu da əcib söz deyir. Deyir ki, bunlar, bu gərdənküluflar şəxsiyyət sahibi oğadır, özünə məğrur olub. Qovmu qəbilə, cüddüq, pul, parti bunlar belə məğrur olub, gün nə söz danışır. O adam icadını yazmaq, başarmaq. Gəlirdilə xətmi mərtəbət huzuruna, məsələn, Vəlid, adı da Qur'anda var. Zərni və mən xələqtü vəhidə və cəaltü ləhu maləm məmduda və bəninə şuhuda. Onu Vəhid, o milyoner əsridir, Vəlidi dadı. Vəhid Qur'an gider verib ki, o yol Peyğəmbərə çox dolaşırdı. Dolaşanda Allah buyurdu, sən onu var güzel elə mənə həbibim. Mənəm ki, onu o cür şahısı şəhri qərar vermişəm. Və cəaltü ləhu maləm məmduda. Öküz dərisi dolu qızılları var, onu iftixar edir. Və bəninə şuhuda, ondan oğul vermişəm, hamısı da gözünün qabağında ticarət edirlər. O bir yol oturub sənə dolaşır. O malı oğladına bir gəlibdir, sən istəyir cəsarət eləsin, elə cəsarət peyda eləmişdirə. Bu əhli dünya az kəhin-i əzmənin lənətullah əleyhim əcməin. Bunlarda bir hal var. Gəlib Həzrət xətmi mərtəbədə deyirdi ki, əgər sən həq peyğəmbərsən, sən Allahın mənə də Cəbrəl nazil eləsin, mən də peyğəmbər olum. Deyir şərifə deyir, huzurluğa bax, bu deyir, bu puluna, adam boynu yoğunluğuna, üzü narda nasip kimin olsa, adam bir dənə qızıl eynək olsa, bir mücci saat bağlasa, ya inki bir platından bir dəst dişi olsa, başda da bir nəmləmənəsi olsa, etibar olsa ki, elə Cəbrəl ona nazil ola. Hamısı şeytan da züyyinədil kafiri, makananın kafir özünü elə məğlub, əhli dünya elə bunları yalanla o qədir, bunlara təzim elərlər ki, bunlar doğrudan özlərinə bir məqam qail olarlar. Əgər o xəbərdə olmasa düzdür, ət-təkəbbürü lil-mütəkəbbiri ibadə, mütəkəbbirin müqabilində təkəbbür satmaq ibadətdir. Qoy bir o sınsın, axı sən, mən ona əydiqsən, o biraz sən məğrur ol, qoy cəhənnəm olsun getsin. Bu ayonu deydiyi huzurluğa bax.
deyir, bizə də Cəbrəil nazil olsun, biz olaq Peyğəmbər. Bəliyəsən yətimə Əbu Talib dərsinə xanda. Allah bir kəlmə, Allah aləmə heysiyəcəli risalətə. Risalətin yerin Allah bilir, bala Allah'a öndəzə vermə olmaz, baba. Və izə caəthum ayətün, vaxtı ki bir ayə ilahi, möcüzə gələr bunların qapısına, möcüzə ilə sabit olar ki, sən haqq Peyğəmbərsən. Qalu, deyərlər, lən nü'minə, biz əbədən səni ona məsxərə edirdilər. Heç bütpərəst hələ Peyğəmbərə mötəbid deyildi kitabı sözü desin. Lən nü'minə səni iman gətirməli, hətta nü'ta misləmə utiyə Resulullah. Allahın Rəsullarına, nümayəndələrinə, hər nə mənə ki Allah mərhəmət edib bizə də belə. Yəni onlara Cəbrəil nazil olur, bizə də Cəbrəil nazil olur. Niyə? Pulunmaz, məqamın var. Hətta nö'ta, baba nö'ti oxuma abimiz gedək demələ təfsirə də qulaqsır. Hətta nö'ta verilə bizə. Nö'ti olsa verək. Nö'ta bizə verilir. Nə mənə? Ma'ud, mislə ma'udiyyə Resulullah. O şey intihayı ki Allahın Rəsullarına, Peyğəmbərlərinə bəzilə, Peyğəmbərlərinə, Nəbiyyullah, Ənbiyallah deməyib, Resulullah. Resulullah nə mənə? Resulullah Cəbrəil nazil olardı deyədi xəlqi gedir. Vəlid ibn Muğirə də bu fikirdeydi ki, Cəbrəil nazil olsun, ona mücəssəmə-i kəsafədə vəhyi nazil olsun, desin, sən Peyğəmbər olmuşsan. Niyə qızılın var? Öküz dərisi dolusu sənin qintar qızılın vardı. Hətta nö'ta mislə, o da demirdi, on demirdi ki, lovla unzilə aleyyə əsvirəti mincər, deyirdi, boynunda gələk qızıl tuğ ola, əlində qızıl dəstbənd ola, nə mənəsi ola, boynunda bir dana, ya əli zəncir olar ki, 8 miskal, 10 miskal, 24 ələr qızıldan közülə həramdır, namazı da batil edər bana. Əgər o ya əli bədənə də dəstəmazsız dəysə, o da həram iş olar. Biraz mütəvəccüh olun balam sana. Hətta nö'ta misləmə utiyə Resulullah, ta inki onun tarixi Allahın Rəsullarına verir, bizə verir. Cəbrəil nazil olar kitablar. Allah bunun cevabı, Allah aləmi heyfə yəcələ risalətə. Heysi bu da məf'ul-i behdi, ələm və yələm mənasınadır. Məkan mənasına ola bilməz olur ki, ədəbi kitablarda, nəhvi kitablarda da münasibət olurlar. Allahu a'ləmə, Allah a'ləmdir, danadır, heysi o məkana ki, yəcələ risalətəhu fihi mən dedim ha, risalətini orada qərar verir, onu yaxşı bilər. Ay Əbu Cəhlə, Əbu Ləhəb, ged otur yerində, səyyusibüllədinə əcləmu, məhəqqəqən isabət eləyər, mücrim əşxasa, cinayətkar əşxasa, nə mənə səqarın indəllah, siğərlə səqər və səqar ikisi bir sözdür. Bir xəffə, kiçiklik var ki, cismani kiçiklik olar, bir ruhani və mənəvi. Bu səqarın növən, o mənəvi kiçiklik deyəcəm, filənkəsin yanında baş aşağıdır. Doğrudan başına aşağı düşmür ki, məqsudumuz ki, xəcalət çəkdim. Bu səqar odur ha. Bir səqir bir adam olar ki, adam müxtəsəri müfid olar. Balaca adam olar fəqat. Bu nə deyirlər? Səqirdir. O səqar o deyir. O əz heysi mənəviyyat. Səqarın indəllah. Allah yanında kiçiklik, həqarət bula isarət edilər. Və əzabın şədidün və şədid əzaba düşər olarlar. Bima kanu yəmkurun. O əməllər səbəbinə ki, onları əncam verərdilər əz rahimək. Elə bir belə buyurub, bima kanu yəfəlunəhu makirinə beh. Yəmkurun demanən həm o işə əncamın deyir, həm onun o maskin deyir, rəncin deyir ki, işi görür və neylənci hazır ölür? Səyyusibüllədinə əcləmu səvarın indəllah və ədabın şədidün bima kanu yəmkurun. Belə xiyal edirəm ki, fəmən yüridillah təbarət olsa,
o kəənnəma yəssəəd fissəmanın həm ləfzinə və həm mənasına sabah gedəcək ki, inşallah bir təvəccüh edin. Bunu da bilin ki, elminlə din heç vaxt bir-birinə müğayirdə. Yəssəəd fissəmada bir elmi qeybi var ki, 1400 ildən sonra zahir olub. Bu dərsinə xanda o vəlid deyildi ki, Peyğəmbərlə mən ləyaqətim var. O belə bir pulunan adamın içində, xalqın içində etibar olar. Yəssəəd fissəmada da bir əcib möcüzə var ki, Qur'anın möcüzatından özü də yəssəədüdür. Bu təsəədədir. Təsəədə olandan sonra bir cür olub İssəədə, İssəədə olandan sonra olub yəssəədi şu müzarə edir. İki təşkili var. Yəssəədi bir adam oxursa, təşkillərin birini oxuyub, birini oxumayıb, olub qələm. Yəssəədi həm satın təşkili var, həm eylin təşkili var. Repet edin və qovlalar. Bu yoldaşlardan bu gecə oturanda qulaq asın. Ya mən xiyal edirəm ki, məscid qapısında yapış əşxasın əlindən, ləxəsindən deyin, o yəssəədəni de görüm, düz deyilsən ya düz deyə bilmirsən. Da gəlib belə olar ki, bunlar davan deyələr, üstəliyə azad, bu 30 ləfədə yəssəədi deyən yəssəədi deyil, bundan ki olmaz.